Prezident İlham Əliyevin bugün imzaladığı sərəncamla Fərid Faziloğlu Qaybov Gənclər və İdman Naziri təyin edilib. Fərid Qaybov 24 aprel 1979-cu ildə Bakıda anadan olub. Nazir təyin olunana dək Avropa Gimnastika İttifaqının prezidenti və Azərbaycan Gimnastika Federasiyasının baş katibi vəzifələrini tutub. O, 1995-ci ildə Bakı şəhəri bir saylı orta ümumi təhsil məktəbini bitirib. Həmin il Azərbaycan Respublikası Nazirlər Kabineti nəzdində Azərbaycan Xalq Təsərrüfatını İdarə Etmə İnstitutunun biznesin təşkili və idarə edilməsi fakültəsinə qəbul olub. 1999-cu ildə biznesin idarə edilməsi üzrə bakalavr, 2001-ci ildə isə magistr dərəcəsini əldə edib. 2014-cü ildə LESKAFT adına Milli Dövlət Bədən Tərbiyəsi, İdman və Sağlamlıq Universitetində Pedagoji Elmlər Namizədi dərəcəsini əldə edib. 2021-ci ildə 24-cü MEMOS icraçı magistr proqramına İdman Təşkilatının idarə olunması üzrə icraçı magistr qəbul olunub. Proqram Beynəlxalq Olimpiya Komitəsi, Olimpiya Həmrəyliyi və Avropa Olimpiya Komitələri tərəfindən dəstəklənir. 2000-ci ildən 2001-ci ilə kimi Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Balaxalı Neft, Neft Qaz Hasilatı İdarəsinin ambarında işləyib. 2001-2003-cü illərdə şirkətin Balaxanı Neft, Neft Qaz Hasilatı İdarəsinin planlaşdırma şöbəsində iqtisadçı vəzifəsində çalışıb. 2003-2005-ci illərdə Azərbaycan Gimnastika Federasiyasının idman və lojistika üzrə menedjeri kimi fəaliyyət göstərib. Bu illər ərzində Bakıda bədii gimnastika üzrə keçirilən 3-cü Dünya Kuboku və 27-ci Dünya Çempionatının yerli təşkilat komitələrinin işində, o cümlədən Bakıda idman gimnastikası üzrə beynəlxalq hakimliyi kursunun təşkilində fəal iştirak edib. 2005-ci ildən 2006-cı ilə kimi federasiyanın baş menedjeri vəzifəsində çalışıb. 2006-cı ildə federasiyanın növbəti hesabat seçki konfransında baş katibi seçilib. 2006-2007, 2008-2009 və 2013-2014-cü illərdə bədii gimnastika üzrə Bakıda keçirilən 3 Avropa çempionatı üzrə yerli təşkilat komitələrinin icraçı direktoru vəzifələrini daşıyıb. 2013-cü ildən Milli Olimpiya Komitəsinin üzvüdür.